Əsməli az günə. Artıq məktəbin bitməsinə saylı günlər qalmışdı. Əsmə işçi havaya görüb daha da həvəsli kəndə gedəcəyini gözləyirdi. Qonşuluqdakı dostları ilə oynamaq üçün çox darıxmışdı. Əsməlin anası həkimdir. O, xəstələrin çoxluğundan Əsməli çox az zaman keçirirdi. İşdən anasını çox vaxt xospital yaralı əsgərlə müayinə üçün yollayırdı. Bəzən günlərə Əsmər anasını görmürdü. Artıq tətil başladı. O sevinclə kəndə yola düşdü, lakin fikrə anasının yanında qalırdı. Əsməlin kənddə günləri maraqlı keçirdi. Anası ilə tez-tez telefonla danışır, uşaqlarla oynadığı oyunlardan bəhs edirdi. Əsmərin ad günü iyulun 7-sində idi. Nənə sonra ağ günə sifrəsi açdı. O gözəl ağ don geyinmişdi. Əsmə mə hə, həm həvəsli, həm də cədəllik idi. Ağ günündə yanında anasını olmasını istəyirdi. Gözü yaman qapıda qalmışdı. Elə bu zaman qapı döyüldü. Qapı yüyərək getdi. Açanda çox təəccübləndi. Ana deyib səsi çövrürdü. Anası əlində onun sevdiyi gəlinçi işdə gəlmişdi. Qızım, al cinim mübarək. Mən bilirdim ki, sən məni gözləyirsən. Əsmə o qədər sevinclidir ki, caq başı anasını çiyinə qoyur, caq da əlindən tuturdu. Sanki anasının getməsini istəmirdi. Ana, sən də kənddə, qar. anası gilsədi, qızının başını tımarlayaraq dedi. Biz həkimlərin kimlərinin səyahəti xilas idi. Yenidən həyat verdik. O xəstələrin də evdə gözləyən balaca balaları var. Bizim xəstəxanada vətən uğrunda döyüşüb yağlanan qəzəməl əmilər var. Onların kişində biz qürurla durmalıyıq. Onlar müharibədə yağu düşmənlə döyüşü sağlamlığını itiriblər. Bizdə onların sağlamlığı üçün əlimizdən gələni etməliyik. Qələbə necə də gözəldir, bizə. Ancaq o necə də böyük qurbanla bahasına başa gəldi. Ana, mən də həkim olacağam. Olasan, gözəl balam. Əsmənin həyatında bu ağ günü ən yadda qalan günlərdən oldu.